Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Bari'il halâiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Hâligis semavati vel arazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gasimi Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve âlihi tayyibine tahirine al-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila qiyami yawmiddin. Marifet ehli deyirlər, insan Allah'a tərəf getməyə başlayanda bir mənəvi seyr insanın ruhunun, qəlbinin Allah'a tərəf hərəkət eləməsi başlayanda deyirlər, insanın qəlbində qəriblik hissi yaranır. Və deyirlər, o qəribliyin də qəm qüssəsi insanın qəlbinə dolur. Onda insan dünyadan ayrılır. Onda insan dünyadan qırılır. İnsanın Allah yadında olduqca, Allahı yad elədikcə İnsan özünü düzəltmək istəyir, insan özünü dəyişmək istəyir, insan özünü mənəvi baxımından tərbiyə eləmək istəyir. Allahın qabağında istəyir, ədəbli olsun, ədəbli yaşasın. Bunun üçün insan gərək ağlını işə salsın. Əgər insan öz Rəbbi qarşısında, Allahı qarşısında ədəbli olmaq və ədəbli yaşamaq istəyirsə, mütləq şəkildə gərək ağlını işə salsın, qəlbini işə salsın. Ağıl və qəlb həmahəng bir-biri ilə rabitə yaratmalıdırlar ki, insan Allah qarşısında ədəbli yaşaya bilsin və insan xəyal qüvvəsini gərək tərbiyə eləsin. Əgər xəyal qüvvəmiz tərbiyə olmasa, ağlımızın nəzarətində xəyal qüvvəmiz olmasa, onda insan Allah qarşısında ədəblərə riayət eləyə bilmir. Bu üç dənə insanın kamala çatmağı üçün vasitələrdir, mühüm vasitələrdir. Gərək xəyalıvı ağlıva tabi eləyəsən, ağlıvı da qəlbivə tabi eləyəsən. Əvvəl xəyalın ağlıva tabi olmalıdır və ağla tabi olan xəyalla bir yerdə ağıl və xəyal qəlbə tabi olmalıdırlar. Onda insan yeryüzündə Allah sifət ola bilir. Əgər xəyal əqlə tabi olmasa, insanın hər dəfə bir şeylər ağlına gələcək, hər dəfə bir şeylərin arxasıca düşəcək, hər dəfə bir şey istəyəcək, tez-tez fikrin dəyişəcək, hər dəfə bir şeyin arxasıca getməyə başlayacaq, sabit qədəmlik olmayacaq. Sabit qədəm insanlar xəyalların ağıllarına tabi eləyən insanlardırlar ki, onlar həyatı sabit qədəm yaşaya biliblər. Bunu tərbiyə eləmək də çox çətindir. İnsan gərək zəhmət çəksin, əziyyət çəksin, aylarla, illərlə, böyük-böyük övliyalar, Allah dostları bir ömür bunun üstündə zəhmət çəkiblər. Amma dəyər insan bir ömür bunun üstündə zəhmət çəksin ki, xəyal hissini nəzarət eləsin və ağlına tabi bir vəziyyətə gətirə bilsin. Və deyirlər, insanın xəyalı, xəyalını ağlına və qəlbini, ağlını da qəlbinə tabi eləyəndə paklanma başlayır insanda, bir mənəvi təmizlənmə başlayır insanda. İslahat, mənəvi tərbiyə orada başlayır insanda həyata keçməyə. Və ondan sonra insan başlayır yavaş-yavaş həqiqət axtarmağa, həqiqət axtarışında olmağa və biraz yuxarı qalxandan sonra deyir, İlahi, mən səndən başqa heç nə istəmirəm. Allahdan başqa bütün ehtiyaclarıdan üst çevirmək, Allahdan başqa olan bütün ehtiyacları tərk eləmək, bu çox böyük bir məqam, mənəvi dərəcə istəyir. Bu, çox böyük mənəvi paklanmaq istəyir ki, insan Allahdan başqa artıq heç nə istəməsin. Onun istək dairəsi ancaq və ancaq Allah və
ve Allah'ı razı salan işler olur. Oradan o tarafa heç nə istəmir. Nimetlerin hamısından keçə. Buna görə ki, deyə mən səni istəyirəm. Sənə çatmaq istəyirəm. Səndən başqa heç bir istəyim yoxdur. Biz çox vaxt Allah'ı istəmirik əslində. Biz adətən Allah'ı da özümüzə görə bəzən bir çox vaxt həyatımızda Allah'ı özümüzə görə istəyirik. Amma kamil insanlar Allah'ı Allah'ın özünə görə istəyirlər. Özlərinə görə yox, Allah'a görə Allah'ı istəyirlər. Və neymətləri tərk elədikcə, Allah'ın özünün axtarışına çıxdıqca insan orada artıq gəlir, o yerə çıxır ki, Allah'ı ancaq və ancaq Allah'ı istəyir. Naqis insanlar Allah'ı özü üçün istəyirlər, amma kamil insanlar yuxarı qalxanda, insan ruhu, mənəvi baxımından yuxarı qalxanda ancaq və ancaq Allah'ı istəyir. Deyir, ilahi, bu neymətləri istəmirəm, səni istəyirəm. Züleyxa bir vaxt ancaq Yusufin arxasıca idi, ancaq Yusuf istəyirdi, gözü onu görürdü, ürəyi onu istəyirdi. Amma bir müddətdən sonra bir mərtəbəyə gəlib çatır ki, artıq Yusufu da istəmir. Yusufun Allahını tapandan sonra ancaq Allahla bir rabitəsi yaranır. Allahla münasibəti yaranır. İnsan özünü qərib hiss eləyəndə, mənəvi, ruhi baxımından bir qəriblik insanın içində yarananda nemətlərdən keçir, ləzzətlərdən keçir, Allahın özünü istəməyə başlayır. Qəriblik hissi İnsanın Allah'ın axtarışına düşməsinə yardım olan hisslərdən biridir ki, insanda nemətlərdən keçib Allah'ın özünə çatma istiqaməti verir insana. İnsan özünü dünyada qərib hiss eləyəndə artıq Allah'la ünsiyyəti səmimiləşir. Allah'la rabitəsi səmimiləşir insanın. Çünki başa düşür ki, bu dünyada əgər neymətlərin arxasıca getmişəmsə və Allah yadımdan çıxıbsa, əslində mən qəribəm. Dünyada Allahdan uzaqlaşan hər bir insan qəribdir. İstəyir öz evində, öz ailəsinin yanında olsa belə. Allahdan uzaqlaşan hər bir insan qəribdir. Və insan bunu başa düşəndə ki, Allahdan uzaq düşmüşəm. Bu qəriblik hissi insanda şiddətləndikcə, İnsanı Allaha tərəf istiqamətləndirir ki, get öz Rəbbivə tərəf, get öz mənbəyivə tərəf. Allah insanı yaradanda, Quran-ı Kerimdə buyurur ki, mən öz ruhumdan ona vermişəm. Yəni, insan ora gedib çatmasa, aramlıq tapa bilməyəcək bu aləmdə. Allahı istəməyə başlayacaq yavaş-yavaş. İnsan özünü Allahdan uzaq hiss eləyəndə, qərib hiss eləyir onda özünü. İnsanda onda hərəkət başlayır, yavaş-yavaş hərəkət eləməyə başlayır. Üveys Peyğəmbərdən uzaq düşmüşdü maddi baxımından, fiziki baxımından, cismani baxımından və qəriblik hiss eləyirdi özündə. Görürsən, onda o hiss eləyəndə artıq yerində dayana bilmir, o hiss onu yerində dayanmağa qoymur. Elə hey istəyir geçsin Peyğəmbərin yanına, elə hey istəyir geçsin Peyğəmbəri görsün. Qəriblik hissi insanın içinə düşəndə insan hey istəyir geçsin imam zamanına çatsın. Əgər imam zamandan uzaq düşdüyünü insan başa düşsə, dərk eləsə ki, ilahi, mən zəmanı imamından uzaq düşmüşəm. Onda qərib hiss eləyir özünü, dünyada qərib hiss eləyir özünü. Və qərib hiss elədikcə də Üveys kimi, qərar tuta bilmir yerində ki, gedim öz imamıma çatım. Necə Üveys qərar tuta bilmirdi ki, gedim Peyğəmbərimə çatım, onu görüm. Peyğəmbəri görsün, o qədər də yolu gəlir ki, bir dəfə Peyğəmbəri görüb qayıtsın. O qəriblik hissi onda süslü yaranmasına qoymur, onda laqeydliyi yaranmasına qoymur, onun təmbəlliyini, onun hətta əziyyətə düşməsi belə insan ondan da ləzzət alır. Çünki qərib hiss eləyir, gedib ora çatmalıdır. Gəlir Peyğəmbəri görə bilmir. Qayıdanda da ağlaya-ağlaya qayıdır. Çünki qəribdir, qərib hiss eləyir özünü.
İstirdi peyğəmbərə qovuşsun. O hiss onu ora qovuşdurmaq istəyir. İkinci təsiri deyiblər budur ki, insan gündəlik xəyallarından, insanın gündəlik xəyallarından nicat verir. İnsanı oradan çıxardır. Hər nə eləsə də görür, yox, bu axtardığı bu deyil, istədiyi bu deyil. Allaha çatmaq istəyir. Həzrət Əli əleyhissalamın səbah duasında imam Allahla çox gözəl bu mövzunu təfsir edir bizim üçün öz duasında. Allaha deyir, ilahi, mən utanıram səndən bu halıma. Təbii ki, imam bizim üçün o sözləri deyir, bizə öyrətmək üçün o sözləri deyir. Deyir, ilahi, mən utanıram səndən, gəlmişəm sənlə danışıram, amma mən ancaq çətinliyə düşəndə gəlib sənlə danışıram. Mən ancaq çətinliyə düşəndə sənə tərəf gəlirəm. Yəni, sənin özün üçün gəlməmişəm, ilahi. Gəlmişəmsə də özümə, yenə də özümə görə gəlmişəm. İlahi, ətərani, ma ataytukə illə min həysul amal. Buyurur, ilahi, görürsəm, mən nə vaxt sənə tərəf gəlirəm, məni arzularım sənin qapıva gətirir. Mənim istəklərim sənin qapıva gətirir. Ona görə özümüzü tanımaq istəyiriksə, yollarından və ən effektiv yollarından biri bax budur. Bir kağız qələm götürək və öz arzularımızı o kağıza yazaq. Öz arzularını yaz o kağıza. İstəklərini yaz o kağıza. Öz arzularımızı o kağıza yazdıqca, o kağızda artıq o həqiqi kimliyimiz üzə çıxacaq. Ki, mən həqiqətən kiməm. İstəklərim və arzularım göstərəcək mənə, mən kiməm. Mənəvi baxımından kiməm, mənəvi baxımından hardayam, mən nə istəyirəm, mənim arzum nədir? Səmimi insan özü ilə səmimi, özünü aldatmadan, o kağızda səmimi, dürüst, öz arzularını yazsaq, orada görəcəyik ki, biz kimik. Həqiqətən mən nəyi arzulayıram? Pullu olmaq istəyirəm, yaxşı yaşamaq istəyirəm, istəyirəm uşağım instituta girsin, ev istəyirəm, iş istəyirəm. Ya imam zamana gedib çatmaq istəyirəm. Həqiqətən mən nə arzulayıram? Görürsən, qəlbimin dərinliklərində bu dünyanı arzuladığım qədər İmam zamanı arzulayıram. Heç arzulamışam ki, görəsən, bir dəfə yatım peyğəmbəri yuxuda görüm. Bir dəfə onu ziyarət edeyim. Bir dəfə mənəvi bir səfər məndə baş versin. Elə bir həyat yaşayım ki, imam zaman mənim həyatıma baxanda bir təbəssüm eləsin. Üzündə bir təbəssüm yaransın, sevinsin ki, nə yaxşı mənim belə bir şiəm var, nə yaxşı mənim belə bir tərəfdarım var. Nə yaxşı belə bir pak, özünü günahdan qoruyan, özünü islah eləməyə çalışan, mən imamını düşünən, mən imamı üçün yaşamaq istəyən bir ardıcıllarımdan var. Görürsən, arzum budur mənim. O arzularımızı yazaq kağıza, həqiqətdə orada həqiqi öz kimliyimizi onda görəcəyik. Həqiqətən də mənim istəklərim nədir? Məni Allah qapısına aparan nədir? Bəzən insan fiziki baxımından böyüyür. Yaş artır, yaşdaşır, cavan, biraz keçir. Yavaş-yavaş üzü qocalığa tərəf gedir. Yaş artır, amma bəzən yaş artır, amma düşüncələrimiz böyümür. Özümüz fiziki baxımından böyüyürük, amma düşüncə baxımından böyümürük. Qəlbimiz böyümür. Belə olanda insanın arzuları uşaq arzuları olur. Uşaq arzularına oxşuyur. İnsan öz arzusu ilə özünü tanıya bilər. Ən gözəl, sadə, tez, qısa yoludur. Öz arzularımızla özümüzü tanıya bilərik. İnsan o istədiyi arzulara çata bilmir, onda gedir Allahın qapısına. Düzdür, Allaha tərəf hər vaxt getmək yaxşıdır. Amma öz məniyyətim, öz istəklərim məni Allah qapısına aparırsa,
Bu müvəqqəti bir şeydir. O istəklərim həyata keçən kimi mən yenə də Allahdan, Allahın qapısından uzaqlaşacağam. Məni Allaha tərəf aparan Allahın şövqü deyil, ilahi şövq deyil. Öz istəklərim, problemlərim, arzularımdır. Həzrəti Şüeyb neçə dəfə Allah şövqündən ağlamaqdan gözləri kör olub. Allah neçə dəfə də gözlərinə şəfa verib, gözlərinə nur verib, açıb onun gözlərini. Bir dəfə Allahla söhbətində Allah dedi ki, Şüeyb, əgər cəhənnəmin əzabından qorxursansa, səni cəhənnəmə aparmayacaq. Əgər cənnət şövqü üçün ağlayırsansa, sən cənnətə gedən insanlardansan. Dedi, ilahi, mən nə cəhənnəmdən qorxduğuma görə ağlamıram, nə cənnət şövqü dör məni ağladan. Mən sənin şövqündür, mən sənlə danışmağın, sənin kimi bir Allahım olmağın şövqü məni ağladır. Bu şövq, bu istək, bu çox mühümdür. Bir var, bunun üçün Allah qapısına gedirsən ki, ilahi, mən sənlə danışmaq üçün, sənlə əlaqəm, rabitəm yaranmaq üçün gəlmişəm. Bir də var, gəlmişəm, ilahi, bu istəyimi ver. Verdi, insan yenə yavaş-yavaş uzaqlaşır, soyur Allaha tərəf getməkdən. Arzular, əgər bu çətinliklər, əgər bu istəklər olmasaydı, görəsən, mən yenə Allaha tərəf gedərdim. Bu mühüm bir sualdır. Sonra imam buyurur, vay olsun mənə, nə pis yol tutmuşam mən. Mənə Allah qapısını ancaq meyillərim aparır. İstədiyim meylə çatmayanda Allahın qapısına gedirəm. Fəvəylun ləhə limə səvvələt ləhə zununuha və munaha. Buyurur, vay olsun bu nəfsimə mənim. Vay olsun bu nəfsə. Nəfsim mənim üçün arzular düzəldib, nəfsim mənim üçün istəklər düzəldib. Qoymayıb, arzum sən olasan. İmam buyurur, vay olsun nəfsə ki, arzular düzəldib mənim üçün. Qoymayıb, Allah olsun mənim arzum. Mən Allahı arzuluyum. Nə gözəl olardı, insanın həyatında arzusu Allah olsun. İstəyi Allah olsun. Amma nəfs insan üçün yalancı arzular düzəldir. Allaha da arzularım qədər istəyirəm. Amma İmam Səccad əleyhissalam görün Allahı necə tanıyıb və görün Allahla necə danışır. Allaha buyurur, ya nəimi və cənnəti və ya dünyaya və axirəti. Allah deyir, ay mənim cənnətim, ay mənim dünyam, ay mənim axirətim. Yəni, bunları axtarmıram. Mənim üçün dünyada sənsən, axirətdə sənsən, cənnətdə sənsən. Mənim üçün hər şey sənsən. Sən mənim hər şeyimsən. Yəni, mən səni istəyirəm. Mən səndən başqa heç bir istəyim yoxdur, heç bir arzum yoxdur. Arzum Allahdır. İmam Hüseyin ağa Ərəfə duasında görün, necə gözəl məsələni izah edir. Buyur, ilahi, sənsən minnət qoyan. Sənsən ehsan eləyən, sənsən gözəllik eləyən. Gözəllik varsa, orada mütləq sən varsan. Bu neymətləri sayır, bunların hamısını sayır, bir sözü niyə sayır? İnsanda dərd yaratsın. Nə dərdi? Tohid dərdi yaransın insanda. Allaha çatmaq dərdi yaransın insanda. Dərdin olsun Allah, Allah dərdi ilə yaşayasın. Pul dərdi ilə, vəzifə dərdi ilə. Məqam dərdi ilə, şöhrət dərdi ilə yox. Dərdin var, bəli, mənim bir dənə dərdim var. Allahdır dərdim. Allah dərdi ilə yaşayıram. Dərd eləmişəm özümə bunu. Özümə bunu dərd eləmişəm ki, Allaha gedim necə çatım. Bax, bu mənim dərdimdir. Bu, böyük insanların dərdidir. Bu, qəlbi, ağlı qəlbinə tabi olan, xəyalı ağlına tabi olan insanların dərdidir. Onlar Allah dərdi ilə yaşayıblar. Onların bir dənə dərdi olub. O da Allah dərdidir. İmam bu neymətləri sayır, ona görə ki, insanda dərd yaratsın. Allah dərdi. Allahın özünü istəyəsən. Allahı istəmək. Vəsluqə muna nəfsi. Buyurur, sənə çatmaq arzumdur mənim. Mənim arzum budur. İnsanın dünyəvi arzuları çox vaxt, əksər vaxtlarda
qoymur arzusu Allah olsun, imkan vermir. İnsanın dərdi Allah olsa, onda dərman tapmağa gedəcək. Böyük insanların bir dərdləri olub, o da Allahdır. Əgər dərdi Allahdırsa, onda insan Allaha tərəf gedir. Çünki gedir, öz dərmanını tapmağa başa düşür ki, o dərdin Allahdan başqa heç bir yerdə dərmanı yoxdur. Heç bir yerdə axtara bilməzsən. Və harada axtarsan da tapmayacaqsan. Dünyada bütün dünyanın nemətlərindən istifadə edən insan da belə, o da aramlığa çatmayıb, əlində heç nəyi olmayan da çatmayıb. Bu dünyada aramlığın bir məkanı var, bir istiqaməti var. O da Allaha tərəf getməkdir. Pul aram eləmir insanı. Pullu insanların aramlığı daha çox pozulur, nəinki pulsuz insanların. Pul insanı aram eləmir. Vəzifə, maşın, evlər olsun. Bunlar aram eləmir insanı. Bunlara çatanlar da başa düşüblər ki, ora çatana qədər elə bilirdim, ora çatsam aram olacam. Amma ora çatandan sonra başa düşüblər ki, yox, həyatın, sən demə həyat, həyatın əsas mənası bu deyilmiş. Həyat bunun üstündə qurulmayıb. Onu başa düşən insanlar da olub. Məsələn, xanım Xədicə onu vaxtında başa düşmüşdü. Əlində var idi. Və o anında başa düşdü ki, bu əlimdə olanlar həyatın mənası bundan ibarət deyil. Həyat o vaxt mənalıdır ki, bunların hamısını Peyğəmbərə fəda eləyəsən. Həyat onda mənalı olur. Onda Allah dərdi yaranır insanda. Onda Allaha tərəf gedib o dərmanı tapmaq, çarəsini axtarmaq yaranır insanda. Əgər onların hamısını yığıb saxlasaydı özündə, yox, mən bunları qazanmışam, özüm üçün xərcləyəcəm, özüm üçün istifadə edəcəm, amma hamısını fəda eləyir və sonda bir kəfən belə əlində olmur özü üçün. Ehtiyata bir kəfən saxlasın ki, mən dünyamı dəyişəndə mən bu kəfənə büküb bastırarlar. O insan deyə bilər ki, Allah dərdi ilə yaşamışam. Çünki öz yığdıqlarını fəda eləyəndə insan görsənir ki, bəli, xəyal ağla tabi olub. Onda əməli şəkildə görsənir. Bu cür insandan da təbii olaraq 11 imam anası dünyaya gəlməlidir. Çünki bu cür qəlbində Allah dərdi ilə yaşayan mənəvi və kamil bir vəziyyətdə olan bir ruh, təbii ki, o istedadı Allah o cür bir ruha verə bilərdi. Bunun yolu, başlanğıcı insandakı qəriblik hissindən başlayır. İnsan özünü dünyada nə qədər ki Allaha çatmayıb, özünü qərib hiss eləməlidir. Qərib hiss eləyən insan hərəkətə düşə bilər. Qəriblik insanı hərəkətə gətirən hisslərdəndir. Allahdan uzaq düşdüyümüzə görə qərib hiss eləmək və Allah dərdi ilə yaşamaq insanda yaranmasa, insan Allaha tərəf meyl eləməyəcək getməyə. İnsanı dünya, onun neymətləri, onun ləzzətləri qoymayacaq insan Allaha tərəf getsin. Ona görə mütləq şəkildə əvvəli və başlanğıcı bizim xəyal hissimizdən başlayır. Öz xəyallarımızı ağlımızın kontroluna salmalıyıq ki, o ağıl gəlib qəlbin nəzarətinə, qəlbin idarəsinə düşə bilsin. Allah bizi əməli ilə Allaha tərəf gedənlərdən, Allah istəyən kimi yaşayanlardan qərar versin, inşallah. İlahi Pərvərdigara, sənə and veririk izzət və əzəmət və sənə and veririk Peyğəmbər və onun paç əhli beytinə sənə and veririk. Əhli beytin, Peyğəmbərin sənin yolunda çəkdiyi əziyyətlər hörmətinə ilahi İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi bizdən iltiması dua istəyənlərin dualarını qəbul elə. İlahi xəstələrimizə şəfa inayət elə. İlahi axır aqibətimizi xeyirli qərar ver. İlahi bizləri öz dinində sabit qədəm qərar ver. İlahi Pərvərdigara yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İslama xidmət eləyənləri müvəffəq elə. İslama xidmət eləmək üçün bizlərə tovfiq inayət elə. İlahi vətənimizi, millətimizi,
yerin göyün bəlasından hifz elə. İlahi, bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. İlahi, pərverdigara bizləri elm və əməl əhlindən qərar ver. İlahi, haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi, pərverdigara bizləri Qurandan, əhl-i beytdən ayrı salma. İlahi, dünyada əhl-i beytin ziyarətini, qiyamət günü onların şəfaətini bizlərə nəsib elə. İlahi, pərverdigara elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver və İmam Zaman əleyhissalamın zuhurun bizim zamanımızda qərar ver. Və salamu aleykum və rəhmətullah.